Hamımızın fəxrimiz İbat Hüseynov. Burada mərasimdədir. İbat məllimdə işidir. Dostlar, qardaşlar. O Qarabağ bizi gözləyir. Bizim hər birimizin qolumuz budur. Yəni şəhid olmaq belə bir böyük şərəfdir. Yəni bu bayraq kimə külürsə, bu belə bir böyük şərəfdir. Hamımızın buyur gözləyir. Hamımız bu yola tələsməli. Hamımız bu yola hazır olmalıyıq. Mən diz çökürəm. Dikədimizin qarşısına olsun. Sağ olun.